Yasamal rayonunda yaşayan Bakı sakini Səbuh Hacıyevin evinə dünən basqın olub. Bu barədə onun həyat yoldaşı Ceyhuna Hacıyeva Kanal 13-ə məlumat verib. Ceyhuna Hacıyeva bildirib ki, həyat yoldaşı sosial şəbəkələrdə paylaşdığı videoya görə təqib olunur. Belə ki, Səbuh Hacıyev bir neçə gün öncə qazlarının tez-tez kəsilməsinə etiraz əlaməti olaraq video yaymışdı. Harca bir 10 nəfər, 12 nəfər qapını döydülər əvvəldən ki, açın qapını. Yoldaşım da mən də dedi ki, açmayacaq, yəni bildiriş göndərməmsiniz, xəbərdarlıq eləməmsiniz. Dedi, xəbərdarlıq neyəsən, özüm canlı gəlmişəm də. Nə qədər elədilər, mümkün olmadı. Axırda dedilər ki, yəni biz qapını sındırmalıyıq, kəsməliyik laqonda ilə. Məcbur olduq, sonra qaynənəm gəldi, özünü çatırdı. Qaynənəm gəldi, çox söz söhbətdən sonra icazə verdik o... Rövşən. Onu saldıq içəri. Burada ay, balam ölsün, heç eləməyəcəklər Səbuya. Ay, anlam belə olsun, heç eləməyəcək Səbuya. Yəni, geçsin, öz sözünü desin. Bax, orada da elə bir videoda elə bir şey yoxdur. Kimisə təhqir eləməyib, kimisə heç nə deməyib. Nə var, onu çəkib qoyubdur. Yəni, qazları söndürürlər, işıqla, yəni gücüm çatmır, işıqın pulunu verə bilmirəm. Yığılıb hamısı boynumun dalına. Heç mümkündür. Bunu səki yola salmaq istəyirdik. O momentdə bir 12 nəfər hücum elədilər. Biz zor bilərlə ki, biz onların müqavimət görsək. Yəni onlar bir dənə qaçdı ikinci mətbədən canını götürdü qutardı. Bundan əvvəl də olmuşdu elə. Orada da elə bir şey video yox idi. Yəni orada da heç kəsi təhqir eləməyibdi. Orada mən rüşvətsiz bağça istəyirəm. Mən rüşvətsiz məktəb istəyirəm. Bir dənə ona görə tutdular. Yəni kimisə təhqir eləmək, kimisə o barədə yox. Apardılar 30 gün saldırar içəri, demədilər bunun uşağı nə yiyir, nə içir. İndi də bax, içəri geçsə, yenə də həmən şey olacaqdır. Apar, salsalar içəri, mənim yoldaşım var, heç bir günahı yoxdur, heç kəsə də pisliyi deyən insan deyil. Bu, nə deyim də, vallaha, bilmirəm.